Kərim Abbasovdan ultimatum. Görmüşəm yenə yəni də ağzına gələnə danışıb. Kərimdən şok açıqlama. Sən alt paltarıvaq məhəmməsinin mənim pulum, mənim kimi sənətçilərin pulunu almısan, ey, tępə göz. Abbasov kimdən danışır? Mənim kimi sənətçilərə görə işləyirsən orada. Müğənni kimi susturmaq istədi. Və ayıb da deyilən bir şey var, heç olmasa sus. Bütün bunlar bir azdan O zamanlar gündəmin zəftdədə məsələlərdən biri olan müğənilərin efirlərdən qanar aralmaq istəməsinə Kərim Abbasovdan da cavab gecikmədi. O kamera müzənnədə keçərək bu məsələyə bucır aydınlıq gətirdi. Bizim çıxdığımız kateqoriya insanlar var hansı ki biz bu səviyyəyə gəlib çatanacaq. O gün xatirə bir söz işlətdi, dedi ki sənin də 57 kq dərir ağırlığım var, deyir, o ağırlıqda mən pul tökmüşəm bu sənətə, televiziyalara. Həqiqət var və dəstəkləyirəm onun o fikrini. Baya da pullar tökmüşük. İçimən qarışıq. Bəlkə kimsə havaya gəlib çıxıb, danışdıqla, bilinçli ilə, amma biz pullar tökmüşük. Və bunu istəməyə də ixtiyarımız var. Bu keçənbəs dolacağam, yorulsuz dolacağam, çadıma qız dolacağam, şahid olub toy yanım. Niyə hər kəsə datdı bizə bedaddı niyə? Kərim nə qədər istəyir bəs qanara? Yo, hələ mən o fikirlə şey eləməmişəm hələ. Dayamamışam o fikirdə ki, amma dayamaq ehtimalım var. Dayamaq ehtimalım 99%dir. Hətta 99%. Ət, 99 bəli, bəli, bəli. Ona görə ki, biz siz artıq sosial şəbəkə o qədər inkişaf eliyib, YouTube o qədər inkişaf eliyib ki, bu günkü gündə verlişlərə gəldin və gəlmədin. Bu günkündə biz siz nədir? O verişlərin özünə lazım bizim ora gəlməyimiz. Sosial şəbəkələrin çoxluğu nəyin ki Kərimi, hətta show biznesin bəzi sənətçilərini də arxayın edib. YouTube var, Instagram var, TikTok var. Hansını istəsən pulu qoy General reklam verə biləcən səhifəndə izləyicilərin var. Mahnını reklam elə YouTube-a pulu qoy, reklam elə. Düzdür eləmi? Və ki səni də istəyənlər, onlar da sənin səhifəndədirlər. Sənin səhifəsində səni izləyirlər və sənə baxırlar. Nə indirsən, necəsən. Sənin məhnu sevəndə səni çağırır. O efirə mən 1 saatlıq efirdə yarım saat görsəməyimlə mən nə ulduz olacam? Nə 10 minə gedirəmsə, onu eləyib 15 on min eləməyəcəm. Nə də ki ondan aşağı düşməyəcəm. Mən bu bugünkü gündə yəni baxıram, bəzi aparıcılar danışırlar, amma çox məntiqsiz danışırlar. Çox məntiqsizdən uşurlar. Hər zaman açıq sözlü olan Kərim müsahibə zamanı o həmkarı haqqında danışmaq istəmədi. Bir nəfər də gördüm bu yaxın bu gün gördüm danışdı. Hmm. Nəysə. Dey. Yox, e, deyəcəm söhbət böyüyəcək. Zaten daşımağım. Sən nə fikirlə diyirsən? Biz siz e... nəhayət ki, Abbasovun pişiyini oğurlaya bildi. Mümkün, bir, bir deyirəm, görmüşəm, yəni də nə prodüser görmüşəm yenə də ağzına gələnə danışıb. Sən alt paltarı vak məhsununu mənim pul, mənim kimi sənətçilərin pulunu almısan, ey, tępə göz. Sən indi durub danışırsan ki, fulan-fulan söhbətlər, sən ev almısansansa, mənim kimi sənətçilərə görə almısan. Ev yığmısansansa, ev yığmısan, sənətçi ev yığmısan, amma bizim üstümüzdə qazanmısan. Sənətçi ev yığmısan. Sən indi çıxıb danışsın, Sən bizim sayəmizdə çörəy evində yiyirsən, e, qardaş başa düşürsən. Bizim kimi sənətçilərin sayəsində sənin bu günkü gedişin gedirsə, həmin o produserə deyirəm, e, produser nədir, bilmirəm, nədir. Bizim müğəllənlərin sayəsində olursan, sən durmusan müğəllə dil düzürsən, Arvadon paltarına kimi bizim pulun alınmışsan, e, sən sən kimsən? Kərim Abbasov Türkiyə televiziyasına dəvət almasından da söhbət açdı. Əslində mən dəstəyləyirəm Natəvanın da fikrini. Xatirənin də fikrini çox-çox dəstəkləyirəm Elşadın da də fikrini. Qardaşın haqqında kimi mən Ankaraya məni efirə çağırırlar. Ankaraya mən efirə gedirəm və mənə deyirlər ki, kartınızın kodunu deyin. Deyirəm nə kartı? Sizin bank hesabınızın kodunu deyin. Deyirəm necə bilirsiniz ki onu? Biz sizin hesabınıza pul ötürməliyik. Necə olur bu? Mən Ankarada qədə? tanıyan yoxdu. Bizim pula nə qədər pul? 650 dollar pul ötürdülər. Biletimi verdi, biletimi aldılar. Otelimi tutdular. 650 dollardı. Mənim kartıma 130 azdırdılar. Nə oldu, qardaş? Bizimkilər 100 manatı çox bilirlər. Ax ah, o sənətçi də gedir, əziyyət çəkir. Saçını düzəltdirir, makiyajını elətdirir. Xanımlardan söhbət gedir. Elə istər bəylər, gününə saçını başına ukladıqası falan, benzini, işçisi ora bura gəlir, çıxır. Ax ah, sən də bizə görə reytin qazanırsan. Kərim danışdıqca əsəblərinə hakim kəsilə bilmirdi. Hə. Niyə o radioda işləyən DJ-lər bu gün görürəm səs çıxarddılar? Sən DJ bu günkü gündə mənim kimi sənətchilərə görə işləyirsən orada. Bizim musiqilərimizə görə pul qazanırsan orada. Sənin cübvə qoyulan xələtlərə görə sən qazanırsan. Sən nə haqlan danışırsan? Sən maşını sürürsənsə biz sənətçiyə görə sürürsən. Müğənnidəyir ki, bundan sonra mən də qanalar tələb edəcəm. Və ayıb da deyilən bir şey var, heç olmasa sus. Heç olmasa danışma. Həmişə baxırsan dostumuzdur, əzizimizdir, amma bizə qarşı çıxanda düzgün eləmirlər. Mən bu günkünde heç bir efirə deməmişəm mənə pul verin dəvət eləyin. Yox. Amma onun da bir vaxtı var. Onu da mən deyəcəm. Nə vaxt deyəsən? Eşidəcəksən bu yaxınlarda. Tezliklə yani. Tezliyin ona görə ki, mən vallahi yandırım. Bu günkünde mənim televiziyaya gəlirəmsə, televiziyanın mənə çox bu dəqiqə ehtiyacı var. Proqramların, televiziyanın yox, proqramların bu günküdə bizə çox ehtiyacı var. Əgər yandırım yəni, 15 il bundan qabaq olsaydı, bəli, bu sizsiz bir haqqınız var idi danışmaq indi. Hər kəsin haqqı var danışmaq. Televizor olmasa idi, siz müəllimlər nə edəcəydiniz? veriş göstərir ki, lan ki, bu günkü gündə o veriş müğənnisiz keçir. Var elə bilmirik. Bugünkü gündə bütün verişlər müğənnilərin üstündə qurulur, düzdür? Və siz verişlərinizə gələn sponsorlar kimə görə gəlir? Biz olmasaq sizin verişiniz də olmayacaq. Düzdür, düzdür? Gəl belə danışarıyıqlıq. Bugünkü gündəsə məndən müsabiqə götürməsən, mənim kimi müğənnisənəçi dostlarım, bu müsabiqə götürməsənsə, sənin verişin kimə lazımdır? Heç kimə. Sən bu günkündə qazanırsan kimə görə? mənim kimi sənətçilərə görə. Düzdür? Sponsor gəlir sənə kimə görə? Mən sənətçilərə görə. Və bügünkü gündə biz sənətçilərə də deyirik ki, siz niyə istəyirsiniz televiziyadan pul? Müğənnini tanıdan televiziyadır. Müğənninin televiziyası olmasa müğənninin tanınmaz. Gə bu da açıq tamam. etraqdır. Elə düzdür mə? Televiziyada yəni televiziyadan məndən pul alıb çağırıb məni. Televiziya məni havaya çağırmayıb. Mən pul verib çıxmışam televiziyaya. Bir də barmağını yumsun bir televizya ki, mən çıxdığım vaxtlardan söhbət gedir. Ha, hə? indi yox, indi alhamdullaham dəvət eləyir. Mən çıxdığım təzə-təzə çıxdığım ərəfələrdə bir televizya barmağını yumsun ki, məni havaya çağırır. Qadağalar olub amma ha, hə, gələn. 6 illərlə mənə qadağa qoyublar. 6 illərlə, 7 illərlə mənə qadağa qoyublar. Pul versin çıxsın. Demirəm çıxardaq 200-300 manat verə, heç olmasa 100 manat verə. Həç olmasa onun taksi pulusunu verəy. Həç olmasa onun saçının ukladığasının pulunu verəy. Yalan da belə bir sual verirəm də. Kərimin şəxsən televiziyadan alınacaq o qanara ehtiyacı var. Əslində pula hər kəsin ehtiyacı var. Mənim məsəlim. Söhbət ondan getmir ki, o 100 manatla mən nə var olacam, nə qasıb. Söhbət ondan getmir. Amma diqqət başqa bir şeydir.